Tamam, her vaktiniz xeyir. Dünən yox, sırağa gündə Kubinka'da, yəni Bakının Kubinka adlanan ərazisində sakinlər evlərinin sökülməsi ilə bağlı etiraz edirdilər. Onlar həm məbləğdə razılaşa bilməmişdilər, həm onlara verilən mənzil məsələsində razılaşa bilməmişdilər. Ümumiyyətlə, vaxtaşırı Azərbaycanda hansısa ərazilər ki sökülür, orada sakinlərlə sökən tərəf arasında müəyyən narazılıqlar olur. Bu məbləğ üzərindən də ola bilir, onlara verilən seçimdən də ola bilir. Ümumiyyətlə, evləri sökülənlərə kompensasiya necə hesablanmalıdır? Və yaxud da ki, ev veriləndə necə hesablanmalıdır ki, onların sökülən evlərinə bərabər ev verilsin? Bu məsələləri iqtisadçı Natiq Cəfərli ilə müzakirə edirik. Yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Natiq bəy, hər vaxtınız xeyir. Her vaxtınız xeyir. Natiq bəy, ümumiyyətlə, evləri sökəndə iki tərəfli olur, yəni bu məsələ. Bir, dövlət tərəfindən sökülür, bir də özəl tikinti şirkətləri tərəfindən. Doğrudurmu? Yəni Belədir. belədirmi? Bəli, Azərbaycan qanunvericiliyinə görə dövlət tərəfindən söküntüsü nəzərdə tutulan yerlərdə bəlli kriterlər olmalıdır. Yəni dövlət organlarının o demək deyil ki, harada istəsələr, kimi istəsələr evini sökə bilərlər. Yəni dövlət ehtiyacı adlanan bir anlayış var qanunvericilikdə. Bura daxildir kommunikasiya xətləri, respublika əhəmiyyətli kommunikasiya xətləri, beynəlxalq əhəmiyyətli kommunikasiya xətləri və onların mühafizə zolaqları, sərhəd bölgələri, təhlükəsizliyi ilə bağlı məsələlər. Yəni bir neçə komponent var ki, burada dövlət orqanları qanunvericiliyə görə bu komponentləri önə çəkərək dövlət ehtiyacı ilə bağlı, dövlət ehtiyacı ilə ehtiyacının olduğunu nəzərə alaraq insanlarla danışıb evlərini sökə bilərlər. Hətta amma orada o da de, o qanunvericilikdə o da yoxdur ki, elə hətta dövlət ehtiyacı varsa belə dövlət istədiyi kimi evi sökə bilər. Orada qanunvericilikdə nəzərdə tutulub ki, vətəndaşla mütləq razılaşdırılmalıdır və 200 gün müddətində vətəndaşın etiraz etməyə, məhkəməyə müraciət etməyə və məbləğin artırılması, şərtlərin dəyişdirilməsi hüququ var. Yəni 200 gün ərzində də evləri sökə bilməz dövlət orqanları və tamamilə bütün hüquqi prosedurlar bitəndən sonra, anlaşma baş verəndən sonra vətəndaşın şəxsi mülkiyyətinə hansısa bir formada söküntü işləri həyata keçirmək mümkündür. Yəni dövlətin səlahiyyətləri bura qədərdir. Amma bizdə təəssüf ki, sanki belə bir ab-hava yaradılıb ki, dövlət istədiyi yerdə, istədiyi özəl mülkiyyəti sökə bilər. Bu belə deyil. O ki, qaldı özəl şirkətlərə, özəl şirkətlərlə tamamilə açıq aydındır. Həm qanunvericilik, həm praktika, özəl şirkətlər mütləq və mütləq vətəndaşla anlaşmalıdırlar. Yəni bunun başqa yolu yoxdur. Vətəndaşın razılığı olmadan ev sökülə bilməz. Yəni özəl şirkət özü əvvəlcədən həmin ərazini almaq istəyir. O ərazidə hündür mərtəbəli binalar məsələn tikmək Bəli. istəyir və yaxud da ki obyektlər salmaq istəyir. Və o ərazini alır, həmin insanları necə razı salmalıdır? Ancaq danışıqlar yoluyla. Bunu qanunvericilikdə də başqa yolu yoxdur. Sadəcə bizdə bilirsiniz problem nədir? Məsələn, sizin də bayaq adını çəkdiyiniz o Kubinka adlanan Bakının mərkəzi hissələrinin birindəki mənzillərdə, evlərdə bəzi hallarda onların sənədləri düz deyil. Yəni onların bəzilərinin çıxarışları olmur, bəziləri çıxarışdan artıq tikinti işləri aparır, özləri məsələn ikinci mərtəbəni qaldırırlar və yaxud da həyəti genişləndirirlər və yaxud da daha əlavə tikirlər və bundan da istifadə edir özəl şirkətlər. Gəlirlər, baxırlar, deyirlər ki, bax sənin sənədlə məsələn də 30 kvadrat, 40 kvadrat mənzilin var. Biz də sənin 30-40 kvadrat mənzilinin dəyərini hesablayıb verəcəyik. Məsələn, 2000-dən, 2500-dən və yaxud da bəzi yerlər olub ki, məsələn, 3000-dən də hətta veriblər. Amma vətəndaşı da mənə narazı salır ki, yaxşı, bəs mənim axı sənəddə 40 kvadratdırsa, reallıqda məsələn 70-dir, 80 kvadratdır. Onu niyə hesablamırsan? Onları artıq aşağı qiymətlə hesablayırlar bəzən. Bəzən isə ümumiyyətlə nəzərə almırlar. Bu da vətəndaşlarda narazılıq yaradır. İndi burada çıxılmaz vəziyyət ondan ibarətdir ki, məhkəməyə getsən, vətəndaş məhkəməyə getsə, məhkəmədə qanunvericiliyə uyğun olaraq baxacaqlar ki, məsələn, sənin çıxarışında cəmi 40 kvadrat vardı, amma sənin real yaşadığın yer 70-80 və yaxud da 60 kvadratdır. Burada artıq problem yaranır. Ona görə də ən yaxşı praktika ondan ibarətdir ki, bu məsələn, Savetskinin üst küçələrini sökəndə biz bunu gördük. İndi Altava 1 adlanan yerdə söküntü işləri gedir. Orada da bu praktikadan istifadə olundu.
İstər istəməz vətəndaşla razılaşmaq lazımdır. Və bu razılaşmanı çox zaman və yaxşı olardı ki, kollektiv şəkildə həyata keçirilsin. Problem nədir? Vətəndaşın biri ilə, ikisi ilə, üçü ilə, beşi ilə anlaşırlar, beşi ilə anlaşmırlar. O anlaşan vətəndaşların, anlaşdıqları vətəndaşın evlərini sökülməyə başlayırlar. Bu zaman yaşanılmaz bir vəziyyət yaranır. Da sizin qonşunuzun evini sökürlərsə, kommunikasiya xətlərini dağıdırlarsa, siz orada necə yaşayacaqsınız o toz dumanın içində? Və belə çıxılmaz, yaşanmaz bir vəziyyət yaranır və digərləri də məcbur olurlar anlaşmağa özəl şirkətlərlə və nəticə itibarilə öz ziyanlarına çox zaman anlaşırlar. Ən yaxşı praktika ondan ibarətdir ki, vətəndaşların söz birliyi olsun, ağız birliyi olsun. Hamı bir öz vətəndaşlar öz hüquqlarını müdafiə üçün bir komitə yarada bilərlər, bir ictimai şura yarada bilərlər və ictimai şuranın adından, ictimai o qurumun adından danışıqları aparmaq lazımdır ki, digərləri razılaşıb aradan çıxıb, necə deyərlər, digər o birisləri zərbə altında qoymasın. Çox təəssüf ki, bax bizdə belə bir praktika yoxdur və bundan da özəl şirkətlər çox effektiv dırnaq içində istifadə edirlər. Vətəndaşların hüquqlarının pozulması ilə bağlı addımlar ata bilirlər. Çünki digərləri razılaşır, razılaşılanların evini sökəndə o birisilər yaşaya bilmir sadəcə həmin ərazidə. Məcbur qalırlar, razılaşıb çıxırlar həmin ərazidə. Belə bir şikayətlər də gəlir ki, məsələn, insanlar deyir ki, MTK-lar bu sökülən ərazilərdəki evin kvadratını yeni alıcılara, məsələn, 2500 manatdan təklif edir. Ancaq evləri sökülənlərə bu pulu 1500 manatdan verirlər. Bu narazılığa səbəb olan məqamdı mı? Burada problem hardan qaynaqlandı? Bilirsiniz ki, bir neçə il bundan öncə ölkə prezidenti İlham Əliyev çıxışlarının birində bu rəqəmi səsləndirdi. 1500 manat rəqəmi səsləndirdi. Əslində bu doğru deyildi. Yəni, ölkə partisinin bu işlərdə hansısa bir rəqəm səsləndirilməsi doğru deyildi. Və bu doğru olmayan bu fikri səsləndirəndən sonra digərləri bundan istifadə eləməyə başladılar. Bunun üzərindən də artıq bir neçə il keçib, ən azından bir 7-8 il keçib, ən azından 6-7 il keçib. Bu zaman kəsimində inflyasiya olub, manat dəyərdən düşüb, alıcılıq qabiliyyəti düşüb. Yəni o vaxtın 1500 manatı indiki 1500 manat deyil alıcılıq qabiliyyətinə görə. Ona görə vətəndaşlarla danışarkən çox zamanda bunu argument kimi özəl şirkətlərdə, dövlət qurumlarda istifadə edirlər. Başqa bir praktika ondan ibarətdir ki, özəl şirkət alır həmin ərazini, icra strukturları ilə anlaşır və oradan əhalinin köçürülməsini də icra strukturları ilə anlaşaraq edir, qeyri-qanuni olaraq. Çünki bir var özəl sektorun nümayəndəsi, şirkət nümayəndəsi gəlib vətəndaşla danışır, bir də məmur gəlib danışır. İndi Azərbaycandakı reallığı da nəzərə alsaq, məmur gəlib danışanda, məmur gəlib hansısa bir hədə-qorxu gələ bilir, vətəndaşı çəkindirə bilir, öz hüquqlarından müdafiə etməkdən çəkinir vətəndaş, belə vəziyyət yaranandı. Bunun özü də qeyri-qanunlu praktikadır da. Özəl şirkət alıbsa, məsələn, şəhər icra hakimiyyəti nümayəndəsi və yaxud da rayon icra hakimiyyəti nümayəndəsinin nə işi var ki, gəlib orada vətəndaşla danışıq aparır? Hansı səlahiyyətlə o danışıq aparır? Yəni, bu nöqtəyi nəzərdən vətəndaşların öz hüquqlarını bilməməsi, qanunları bilməməsi o qiymət məsələsində də özünü büruzə verir. Belə çox yayılmış bir praktika var ki, kimlər ki çox danışırlar, kimlər ki hüquqlarını müdafiə etməyə çalışırlar, birinci elə onlarla anlaşır şirkətlər. Gəlir onlara hətta biraz artıq pul verir ki, o birisilərə demə. Səni mən buradan köçürdürəm, rahat necə sən istəyirsən. Bax, bu praktikada geniş yayılıb. Həmin insanlığı və yaxud da insanları bir qrubu eytirazçı elektoratı necə deyərlər, oradan çıxardırlar. Və geridə qalanlar öz hüquqlarını müdafiə edə bilməyəndə gəlib onların evini sökürlər, o birisi anlaşdıqlarının evini sökürlər və digərlərində anlaşmağa məcbur edirlər. Bax, bu doğru deyil. Yenə deyirəm, bunun yeganə çıxış yolu kollektiv müdafiədir. Fərdi müdafiə olunanda, insanlar öz fərdi qaydada öz mülkiyyətlərinin, mülkiyyət hüququnu müdafiə etmək istəyəndə insanlarla bir-bir anlaşaraq bu hüquqları pozmaq daha asandır. Amma kollektiv müdafiə olsa, özlərini məsələn bütün ərazidə yaşayan insanlar sözü bir yerə qoyub, iki nəfər, üç nəfər öz səlahiyyətli nümayəndələrini təyin edə bilərlər, onlar danışıq apara bilər və bu danışıqlar nəticəsində də hamı xeyrini götürəcək, hamı oradan xeyir qazanacaq, necə deyərlər. Amma çox təəssüf ki, belə deyil və çox belə haşiyə olaraq, bəlkə də maraqlı olar izləyicilər üçün, onu deyib ki, dünyada çox maraqlı bir hadisə olmuşdu. Yaponiyada, Tokyoda havalimanının tikintisi zamanı bir nəfər, hamı ilə anlaşmışdılar, bir nəfərə çox böyük məbləğdə pul versələr də,
Yani fantastik meblağlarda milyonlarla dolar pul verseler de öz menzilinden çıkmamış, öz evinden çıkmamıştı. Ve bunun hakkında hatta film de var, bir bədii film de var. Ve bugün de Tokyo aeroportunda ona hemen o insan oradan çıkmayıp diye aeroportun giriş yollarını ve hava zolaqlarını değişmek mecburiyetinde kaldı Japonya hükümeti. Halbuki bu devlet hükümet layihəsiydi. Yani vatandaşın mülkiyet hüququ müqəddəsdir. Mütləq və mütləq onunla anlaşmak lazımdır. Azərbaycanda təəssüf ki, belə yanaşma olmur. Nadir Bey, aslında bu 1500 meselesini ben şart olarak dedim. Yani ümumiyyətlə bu MTK'lar həmin ərazidəki o alıcılara təklif elədiyi qiymətdən çox aşağı qiymətə kompensasiyanı hesablayırlar. Bu Bəli, kompensasiya elə necə praktika var. hesablanır? İndi necə edirlər? Mənim ancaq son zamanlar gördüyüm və bizə də şikayətlər çox olur bununla bağlı. Gördüyümüz vəziyyət budur ki, indi bilirsiniz ki, o xruşovka adlanan evləri də sökürlər bəzi ərazilərdə. Məsələn, inşaatçılar, yasamal ərazisində. Orada daha rahat anlaşırlar. Nə mənada? Gəlirlər insanlara deyirlər ki, sizin 40 kvadratlıq eviniz var. Sizə biz həmin yerdəncə mənzil verəcəyik, amma 60 kvadrat verəcəyik və yaxud da 65 kvadrat verəcəyik. Yəni bir 20-25 kvadrat, 30 kvadrat bəzi hallarda kvadrat metr daha artıq mənzil təklif edirlər. Və evin tikilisi zamanı da kirayədə yaşamaqları üçün pul təklif edirlər. Məsələn, aya 500 manat, 600 manat, 700 manat indi baxır yerinə pul təklif edirlər. Belə də insanlar daha rahat anlaşırlar. Daha rahat olurlar. Çünki öyrəşdikləri 10 illiklerden, 10 illərlə, illərlə yaşadıkları geolokasiyadan köçmək istəməyənlər çoxdur. Və onda daha rahat anlaşırlar. Heç pul söhbəti olmur. Ancaq müqavilə bağlanır ki, həmin yeni tikiləcək binada mənzilin 60, 70, 80 kvadratlıq mənzil filankəsə verilir. Öncədən müqavilə bağlanır. Və o bina tikilənəcək, məsələn, il yarım, 2 il çəkir ortalama bir tikinti binada. Həmin dövr ərzində də kvartira, yani kirayədə qalmaq üçün pulunu ödənilir. Yani belə praktika daha geniş yayılıb indi və bu da vətəndaşları aşağı yuxarı məmnun eləyir. Çünki həmin ərazidən mənzil almaq daha sərf eləyir vətəndaşa. İndi bu praktika geniş yayılıb. Amma digər yerlərdə, məsələn, birinci Alatavada da olub bu, Sovetskinin üst küçələrində də olub. Vətəndaşlarla fərdi qaydada anlaşıblar. Kim istəyir pul götürür, orada artıq 2000 də olub, 2500 də olub, 3000 də olub. Yəni vətəndaş bilməlidir ki, onun şəxsi mülkiyyətində əgər özəl sektor orada nəsə edirsə, ev tikirsə, mənzil tikirsə, bina ucaldırsa, qiymət qoymaq vətəndaşın səlahiyyətidir. Yəni vətəndaş razılaşmalıdır. Özəl şirkətin qiymət təyin etmə hüququ yoxdur. Vətəndaş təyin edir qiyməti, sonra danışıqlar başlayır. Vətəndaş harada razılaşırsa orada da anlaşırlar. Yəni burada dövlət orqanlarının, qanunların bu işə qarışma hüququ yoxdur. Yəni bu özəl sektorla vətəndaş arasındadır. Amma dediyim kimi çox zaman bizdə o mülkiyyətlə bağlı problemlər olur. Kağızda yazılan, yəni çıxarışda yazılan kvadratmetrlə reallıqda olan kvadratmetr ərazi üst-üstə düşmür. Bu da vətəndaşların əlavə gərginlik yaradır. Vətəndaşların danışıqlarda biraz sözünün aşağı düşməsinə səbəb olur. Yəni bir çox problemlər var burada. Amma hər bir halda özəl sektorla münasibətlərdə vətəndaşın haqqı, hüququ öz özəl mülkiyyətinə birinci dərəcəlidir. Bəs Ən üstün dövlətlə hüquqdur. münasibətdə yox. Məsələn, oranı dövlət əhəmiyyətlidirsə, Bəli, burada biraz artıq başqa problem sökülürsə. yaradır. Dövlət əhəmiyyətli, doğrudan da dövlət əhəmiyyətli yerlərdə sökürlərsə, bəli, orada artıq dövlətin üstünlüyü yaranır. Amma bu o demək deyil ki, istədiyi qiymət verə bilər. Bayaq da dedim, qanunda da nəzərdə tutulub ki, ən azı 200 gün müddətində vətəndaşla razılaşdıqdan sonra, məhkəmə qərarı olduqdan sonra sökə bilər. Amma çox zaman, bax, heç Azərbaycan Respublikasının öz qanunlarını belə indiki hökumət yerinə yetirmir. Tək bu sahədə yox, bir çox sahələrdə. Aydındır. Nadir Bey, çox sağ olun. Teşekkür ederim size. Ben teşekkür ederim. Sağ olun. Hoşçakalın.